İsrailin apardığı hərbi siyasət, bombalama siyasəti birbaşa sivil insanları və siyasi xadimləri hədəf seçib. Bu toplumda böyük bir baskı yaradacaq. Toplum bu savaşa qarşı ciddi dirənəcək. İsrailin bu apardığı siyasət daha çox Trump'ın əleyhinə yönələcək. Amerika siyasəti, hərbi siyasəti qalib gəlməsə, hətta yarımçıq belə qalib gəlsə, bu Amerika xalqında Trump'a qarşı etimadsızlıq yaradacaq. Bu il də Senat və Konqresdə arada seçki gözlənilir. Bilirsiniz ki, Amerika insanların rəyinə hesaplanan bir siyasət aparır hər zaman. Bir savaş aparacaqsa onun xalq arasında dəstəyini qazanandan sonra aparır. Hələ savaşa qədər Amerika xalqında rəy sorğusu keçirilmişdi. Əhalinin 85%-i savaşın əleyhinə idi. Bir uğursuzluq Trump'ı yerinə yeksan edə bilər. Amma bu uğursuzluğu Trump'a yaşadan herhalde İsrail Netanyahu'su olur.